Heç qurucducudan bir köynəy alıb, köynəyə yapışan bir çorabla qarşılaşmışsınız. Əgər qarşılaşmısınızsa, çorabı köynəkdən ayırmağa çalışarkən, hətta ayırdıqdan sonra belə köynəyə doğru çəkildiyini görmüş ola bilərsiniz. Burada nə baş verir? Yaxşı, belə çıxır ki, köynəy və çorab arasında elektrik qüvvəsi var. Elektrik qüvvələri təmas tələb etməyən, yəni cisimlərin bir-birinə təmas etməsinə ehtiyac duymayan qüvvələrdir. Əgər fikir vermisinizsə, iki şarın bir-birini dəf etdiyini ya da saçınızın bir şara və ya yun köynəyinizə yapışdığını görmüş ola bilərsiniz. Bəs köynək və çorap qurutucudan çıxdıqdan sonra hələ də aralarında elektrik qüvvəsi var. Elektrik qüvvələri maddənin bir xüsusiyyəti olan yüklər vasitəsilə yaranır. Neytral elektrik yükünün 0, müsbət olmayan və ya mənfi olması deməkdir. Bu yükləri cəmləşdirdiyimizdə Bir çox cismin yükünün demək olar ki neytral olduğunu deyə bilərik. Əgər belə olmasaydı, o çorap kimi biz də hər şey tərəfindən cazibə oluna bilərdik. Amma yenə də cismin yükü dəyişə bilər. Qurutucunun içindəki istilik və hərəkət köynəkdəki bəzi mənfi yüklərin çoraba keçməsinə səbəb olur. İndi ikisini ayırmaq istədiyimizdə, ikisi də yüklü cisimlər olduğu üçün aralarında bir elektrik qüvvəsi yarandı. Elektrik qüvvələrinin necə yarandığını anladığımıza görə, onun istiqamətinə və gücünə nələrin təsir etdiyinə baxaq. Elektrik qüvvəsi cisimləri cəzb və ya dəf edə bilər. Bəs elektrik qüvvəsinin cəzb və ya dəf edən olduğunu necə anlayə bilərik? Deməli dediyimiz kimi, əks tərəflər bir-birini cəzb edir. Bu mənfi yüklü cismin müsbət yüklü bir cismə tərəf cəzb olunacağı anlamına gəlir. Əgər ikinci cisimdə mənfi yüklü olarsa, iki cisim arasında dəf edici bir qüvvət yaranacaq və cisimlər bir-birini dəf edəcəklər. Çorabın və köynəyin bir-birini çəkməsi üçün tam yükləri əks olmalıdır. Bunun sayəsində aralarındakı elektrik qüvvəsi də cazibədən olur. Bəs elektrik qüvvəsinin gücü gücü 2 amildən asılı olaraq, öncəliklə cisimlərin yükləri qüvvə ilə mütənasibdir. Yüklər nə qədər güvətlidirsə, elektrik qüvvəsi də o qədər güvətlidir. Yəni yük nə qədər böyükdürsə, elektrik qüvvəsi də o qədər böyükdür. İkinci amil cisimlərin bir-birinə olan məsafələridir. Məsafə artdıqca elektrik qüvvəsi zəifləyir. Yəni məsafəmiz artdıqca qüvvə azalacaq. Çorabı köynəkdən uzaqlaşdırdıqca aralarındakı cazibət çox zəif olur və biz bunu hiss edə bilərik. Gələn dəfə qurduducudan aldığınız köynəklə bir çorabın yapışmış olduğunu görsəniz, bu işin təqsirkarının görünməz elektrik qüvvəsi olduğunu xatırlayın.